Mərasimdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev iftar süfrəsində iştirak edənləri salamlayaraq, qarşıdan gələn müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik etdi. Azərbaycanda və eləcə də Quba rayonunda açılan bu iftar süfrələrinin ölkəmizdəki ənənəvi tolerantlığı nümayiş etdirdiyini vurğuladı. Ölkəmizdə sabitlik, davamlı inkişaf, birlik, vicdan azadlığı və tolerantlığın hökm sürməsinin Ulu Öndər Heydər Əliyevin təməlini qoyduğu müdrik siyasət nəticəsində mümkün olduğunu və bu siyasi kursu Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin də uğurla davam etdirdiyini bildirdi. Ölkə başçısının yürütdüyü siyasət nəticəsində Azərbaycanda tolerantlıq ənillərinin daha da möhkəmləndiyini, ölkəmizdə məscid və dini ibadət yerlərinin inşa edildiyini diqqətə çatdırdı. Ali Başkomandanın rəhbərliyi ilə işğal edilən bütün torpaqları işğaldan azad ediləcəyinə, Azərbaycanın ərazi bütövlüyünün bərpa ediləcəyinə, o torpaqlarda da belə gözəl iftar süfrələrinin açılacağına əminliyini bildirdi. İftar süfrəsində iştirak edənləri və onların simasında bütün rayon əhalisini müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik edən rayon icra hakimiyyətinin başçısı xoş arzularını çatdırdı. İslam dünyası ayrılma hissəsi olan ölkəmizdə tarixin ayrı-ayrı dövrlərində baş vermiş müxtəlif proseslərə baxmayaraq, xalqımız öz milli mənəvi dəyərlərini hər zaman qoruyub saxlaya bilmişdir. Sovet hakimiyyət dövründə din və dini bayramlar da tənqid hədəf olmuşdur. Lakin Azərbaycan müstəqilliyinə qovuşduqdan sonra milli ibadət ənənələrə, milli və dini bayramlara hörmət və diqqət də artdı. Daha sonra Ramazan duası oxundu.